öz şəxsi biznesinizi qurmaq istəsəz, bu hansı fəaliyyət istiqaməti üzrə olardı və öz kariyeranızı nə üzərindən qurmaq istəyərdiniz? Kimin hansı xəyalı varsa təbii ki oradan başlayır. Yəni bunun hansısa bir durub oturub fikirləşmirsən kiminlə buradan başlasam daha yaxşı olar. Hansı xəyalı nədirsə oradan başlayır məncə. Sizin xəyalınız nədir bundan bağlı? Mənim xəyalım top usta olmaq, qaş ustası. Halidə qaş ustasıyam. Top usta olmaq. Bu. Bununla bağlı hər hansı addımlar atırsınız, yoxsa hələ... Təbii ki, öz üstümüzdə işləyirik. Haliyyədə beynəlxalq dərəcəli sertifikatlarım var. İnşallah Royal Artist, Master, Craft Master olana qədər davam edəcək. Müəllimə kimi fəaliyyət göstərirəm. Rayon yerində yaşayıram, kənd yerində hətta. Yəni, kənd yerində də ən yaxşı biznes çox fikirləşdim, nə eləyə bilərəm, necə eləyə bilərəm. Və təsərrüfat, yəni təsərrüfata yönəldim. Öz maaşımdan əlavə hazırlıq pullarla falan, kiçik qoyun da, qoyun, erkək qoyunlar almışıq. İndi onu 3 ay saxlayandan sonra öz həyat, yəni vəsaiti az olsun deyə həyat yanı sahəndə yonca əkmişik ki, yem özümüzdən və quzu ətinin bahalaşması ilə əlaqəli, məsələn, hər quzunun üstündə minimum 120 manat falan gəlir götürə biləcək. 160-a alıb, 280-ə, 300 manata belə 3 aydan sonra satıb. Yəni bu ancaq, sonra da gələcəkdə də böyük ferma formasında elinmək, yəni daha da yüksətmək. Mən özüm jurnalistika tələbəsiyəm və təbii ki, olaraq istəyərim ki, ixtisasımın arxasında gedim. Bunun üçün yəni gələcəkdə əgər yəni istəyirəmsə bir öz işimi qurum, istəyərim ki, bu nəsə bir TV kanalı olsun və yaxud da sayt olsun. Yəni maliyyəmi sırf bu sənət üzrə qoymaq istəyərdim, amma belədir ki, yəni bir çox başqa sahələr də var, daha çox gəlir gətirən və marağım olan. Əsas o ki, maliyyə olsun, maliyyə ondan sonra problemi yoxdur, hər bir şey olar. Nə tələbat varsa ondan əlbəttə ki. Məsələn, nə üzərinə? Sizin istəyiniz nədir məsələn? Geyim ola bilər, misal üçün. Qida ola bilər, qida sektoru. Bizdə kənddə elə çox imkanlı bir ailələr yoxdur və ona görə onlara dəstək olmaq istəyərdim. Bir kurs açardım və o kursda sadəcə imkansız ailələrin övladları təhsil ala bilərdi. Amma bu təhsil necə olardı? Məsələn, universitetə hazırlaşmaq kimi yox, xaricdə təhsil kimi. Məsələn, bizdə SAT dərslər var, IELTS dərslər var. Amma məsələn, özüm belə hazırlaşmaq istəyirdi. Qiyməti 300 manatdır bir kursun qiyməti. Yəni onu hər kəs qarşılaya bilmir, çünki bizdə minimum əmək haqqının özü belə 345 manatdır. Mən 345 manatın 300-ünü ona versəm, bəs mənə nə qalacaq? Ona görə də mən elə bir şey açmaq istərdim İnşallah gələcəkdə elə bir planım da var, amma ilk öncə özümə təbii ki, maliyyə yığmalıyam. Təbii ki, öz oxuduğum ixtisas üzrə inşaat mühəndisi oxuyuram. Hal-hazırda magistrə sənəd verdim. Yəni, inşallah qəbul oldum. O üzrə oxuyacağım, o sonra da maliyyəmi yatırmaq istəyərim. Elektron pul kisəsi var, bitcoinlar falan. Yəni, bitcoin yox, sadəcə elə bir qəpilər var ki, gələcəkdə bəlkə də şans ola bilər qalxmalı qiymətdə, ona görə elə bir yerlərə yatırım edirəm. Bunun üzərindən, belə deyim, öz biznesinizi qurmaq istəyirsiniz. Bəli. Öz kariyeranızı nə üzərindən qurmaq istəyirsiniz? Nə üzrə? Maşın salonu. Restoran sistemi, maşın salonu. Başqa, hələ Hazırda bununla məşğul olursunuz, yoxsa? Hazırda ofisiyandım. Gələcəkdə istəyirəm maşın salonu olsun ya da restoran olsun. Mən bir aradasa 6-7 ay bundan qabaq araşdırma elədim öz üzərimdə və nəticəyə gəldim ki, Azərbaycanda kitab biznesi qurmaq olar. Necə ki, o kitab biznesi qurmaq olar ki, onu küçələrdə satmağını təşkil etmək nəyə ki, kitab məncə küçələrdə satılar. Yəni ki, küçələrdə satılmağına dair effekti böyük olur. Yəni ki, insanlar küçədə kitab görüb alırlar. Yəni ki, kitab insanlara belə lazım deyil. Yəni ki, ondan belə məcbur halda insanlar kitab almır. Mən də başlamışam, 3 aydır UJ fəaliyyətlə məşğul olam, daha da inkişaf etdirmək fikrim var. Satış üzrə, hər hansı bir xidmət sektoru üzrə insanları, ən çox bugün buna tələbat budur. İnsanlar boş vaxtlarında əsasən kafelərə, şoplar, əsasən book centerlara getmək xoşlayır. Yəni bunları nəzərə alıb bu istiqamətini davam etmək istəyirəm. Bununla bağlı hər hansısa bir addım atırsınız, yoxsa necə? Addım, ideyalarım var, həmin ideyalar üzrə işləyirəm. Və bir də maliyyə baxımından çalışıram ki, hər zaman qırağa hər hansı bir məbləğdə pul atım ki, gələcəkdə mənə faydalı olsun. Biznesimi qurmaq istəsəm, tələbə hazırlığı ilə istəyərdim ki, tələbə fəaliyyəti ilə məşğul olum. Qalanı da ki, yəni maddiyyatdan asılı olaraq, dükan və s. Biznes bərbəri üzrə biznes, bərbərik. Nə işləmək məsələn, necə bir kariyera? Nə bilim, böyük bir bərbər yeri olsun, orada işləsinlər.
sən də oranın rəhbəri olasın. Hə, bəli. Tərcümə olunmamış xeyli kitab var, qəşəng kitablar var. Onları tərcümə elətdirərdim, nəşr edərdim məsələn. Yəni beynimdə olan, yəni mali olsa ancaq onu edərəm. Belə yəni yenə də məşğulam bizneslə, amma yetərincə deyil də. Gəlir o qədər çox deyil. Gəlir olmadığı üçün də iş böyümür. Sizcə bu maliyyəni necə əmələ gətirə bilərsiniz? İnvestorlar yəni kömək edə bilər. Olmasa da özüm ancaq elə sata-sata 5 ilə 10 ilə indindən axırda yəni öz məqsədimə çatacağam da inanıram buna. Ancaq mən istəyirəm biraz tez olsun. Ancaq bilirəm ki bu gün də olmasa sabah yəni çatacağam mən istəyimə. Yəqin ki zamana uyğun indi də düzdür bura Bakıdır amma təsərrüfatçılıq belə. Məsələn, təsərrüfatda nə yeniliyə eləyərdiniz sizin biznesinizə uyğun olan? Bu dəqiqə tələbata uyğun olan, belə baxıram, gülçülükdür, əkinçilikdir. Yəni, gənclər fikrini belə şeylərə versə, daha maraqlı, sərfəli məşğuliyyətlər olar.